Şou yaratmağı özünə dövlət siyasəti seçən Ermənistan rəhbəri sərsən bəyanatlar verməkdən əl çəkmir ki, çəkmir. Bu dəfə isə ölkənin müdafiə naziri yuxuda darı görən ac toyuqdakı xəyallara düşüb. Belə ki, Azərbaycan əsgərlərinin Qara Göl ətrafından əvvəlki mövqelərinə çəkilməyəcəyi təqdirdə Ermənistan silahlı qüvvələri problemi güc yolu ilə həll edəcəyi ilə hədələyirlər. Görünür, illərdir dillərinin, etdiklərinin 44 gündə belasına düşən, sözdən anlamayan bu insanlar ya bizim regionda yaşamır, ya da belə açıqlamalarla özlərinə təskinlik verirlər. İlk dəfə deyil ki, Ermənistan tərəfi militarist çıxışlar etməklə müxtəlif problemlərin həll edilməsi istiqamətində addım atacaqları ilə bağlı Azərbaycan tərəfinə sərt ismarıcılar göndərir. Lakin 44 günlük müharibənin nəticələrini təhlil etməkdən boyun qaçıran Ermənistan tərəfi hələ də müharibə çağırışları, eləcə də güc tədbiq etmə, silahdan istifadə etmə, sülhü pozma, təhlükəsliyə təhdid törətmə istiqamətində müxtəlif açıqlamalar edir. Ermənistanın keçmiş müdafiə naziri David Tanayan da diaspor nümayəndələrinin qarşısında çıxışı zamanı yeni müharibələr üçün yeni ərazilər tezisini irəli sürmüşdü. Bunun nəticəsinin necə olduğunu biz çox yaxşı bilirik. Ermənistan Müdafiə Nazirliyinin ardınca şounu Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan da davam etdirib. Gecə gördüyü yuxunun təsirindən məsələ sülh yolu ilə həll olunmasa, Ermənistanın öz ərazi bütövlüyünü qorumaqdan ötürü bütün mümkün mexanizmlərdən istifadə edəcəklərini deyib. Sual olunur, Ermənistanın heç öz dövlət sərhədlərini qorumaq üçün imkanları olmadığı halda, vətən müharibəsində ordusu darmadağın edildiyi halda hansı mexanizmlərdən söhbət gedir? Torpaqlarımızı 30 ilə yaxın işğal altında saxladıqlarını pis alışıblar ki, sərhədi görmüyüblər, sərhəd onlar üçün olmuyub. İndi sərhəd müəyyənləşir, arayışı salırlar, amma sərhədi özləri də qoruya bilmirlər, çünki gücləri çatmır. Ona görə başqa dövlətlərdən dəstək istəyirlər. Parisə, Vaşıqdona, Moskvaya zənglər edirlər. Amma bu iki tərəfli, iki dövlət arasında həll olması məsələdir. Bunun üçüncü dövlətdən qatılması düzgündür. Bu da alınmadığı da yalandan nağıl danışırlar və deyirlər, güc göstərəcəklər, orduları hərəkətə keçirəcək. Hansı gücü, hansı ordudan danışırlar ki, müharibə günlərində, yəni Azərbaycan ordusu, erməni ordusuna qələbə çaldı, məhv elədi ki, xeyli itkiləri oldu. Yəni bu nağıl da bilekdir, sadəcə cəmiyyətlərinə seçki öncəsi göstərmək istəyir. Güya ki, orduları var, ordularını güya gücləndirirlər, peşəkar ordu hətta yaradırlar. Əgər bunlar varsa, niyə onda Rusiyadan tələb, xayiş və yalvarırlar, gəlin bizi Azərbaycandan qoruyun, gəlin yenə də vasitəçi olun sərhədlərin müəyyənləşməsində. Bunlar hamısı bilekdir. Məlumdur ki, rəsmi İrəvan seçki öncəsi daxili auditoriyanın başını qatmaq, ölkə üçün süni gündəm yaratmaq, seçkidə vətəndaşların səsini toplamaq üçün radikal mövqe sərgiləyir. Lakin ermənilər üçün nə qədər acı olsa da reallıq ortadadır. Üç tərəfli bəyanatın altında onların da imzası var. Və razılaşmanın müddialarının pozulması hərbi qənimətlər parkındakı eksponatların sayını daha da artıra bilər. Yılmar Məmmədli, Baku TV.